Biz də dərimizi kime deyək bilmirik. İcraçı kime gedir? İcraçım deyir mənlik dör, zəl çəkəndən gedin malınızı ayağınıza bağlayın. İcraın İz prokuratura gömşət eləmisi gəlib bağıb çəkiblər bir məna vermirlər. Onlar deyirlər ki, bunlar əhmiyin, bunlar gəlib bizim yerə hümlü vəkillər. Kanalımıza müraciət edən Göyçay rayon sakinləri bildirir ki, rayonda özbaşınalıq başa alıb gedir. Belə ki, digər rayonlarda olduğu kimi ölüş yerlərinin zəbt olunması hallar baş verir. Bu səbəbdən də vətəndaşlar mal qaralarını qura bilmirlər. Şikayətçilər Göyçay rayon icra hakimiyyəti başçısına müraciət etsələr də, başçı nəyinkə kömək edir. Hətta onları təhdid edərək məsələni həll etmir. Bir neçə işbaz adamlar gəlib bizim yerimizi zəft edib. E, e, 2000, 2000 qa qala mal, ondan sonra 2000 Qarda boynuzlu heyvanlarımızı otlarla sahəni əlimdən, əlimizdən alıblar. Bizim mallarımızı ora çıxmağa qoymırlar. Biz qalmışıq pis vəziyyətdə. Uşaqlarımızı böydürürük ki, gələcəkdə südnə, qatıqla böydüy hərbiyə yola salaq. Bunu bəzi işbazlar bizim əlimizdən yerimizi alıb istifadə etməyə qoymurlar. Xahiş edirik cənab başçı, belə insurlar axdığında tədbir görün bizə köməkliyin. Əsassa bud ki, bizim keçə illərdir Ləzgi dağ deyilən yerdə malqaramızı otdadırıq. Bəzi işbazlar gəlib sahəni oddayıblar. Dövlətə 2880 manat veyanlıblar. Hələ də ödəniş olmayıb, ödeyən də yoxdur. Ekologiya təşkilatı. Xahiş edirəm. Bunları haqqında cinayət suçu qaldırın ki, niyə sahəni yandırıb, çoluğu, yulğunu yandırıb olar kökündən çıxardaraq məhv edirlər. Hər bir çolun dibindən çıxarılması 2000 manat cəlməsi var. Ekologiya hara baxır? Niyə gəl tədbirin görmür? Zəifdir. Niyə zərf olmasıdır o motor <laughs> güclü maşın bura çıxır. Nədir? Özümə gələnin tankı. Yarsa da ha bura. 11 kilometre de bulur. 5 kilometre arazi, 6 kilometre. o torbaqdan istifadə edir. Baxdı, o, o binə var, o binə çıxıb, bax bizim ərazidir. Ki orada binə görünür. Hörmətli toplanışın iştirakçıları. Əzəl şəhidlərimizə Allah rəhmət eləsin. Çox pis vəziyyətdə toplanmışı bura. Bizim bu ləzi dağ deyilən sahə bizim kəndin örüş sahəsidir. Hal-hazırda buranı hansı iş başa Bilmirəm kim alıbsa, digər gəlib 1147 hektardır biz almışıq. Burada canlı ferması yaradacağıq. Burada taxıl əkəcəyik. O cümlədən bu sah sahələri deyə olarkı 50% sürüblər. Bu kənd əhalisinin ya qoyunun, ya malın qoymaları ki, çıxıb burada otlasın. Ona görə xahiş edirəm ki, bizim bu toplanıb bizim bu müraciətimizi nəzərə alara hörmətli prezident Mehriban xanım Əliyeva köməkli edəyəsiz. Dolğun hansı məmursa, hansı işçisə, yeri təşkilatlar eləyib, kim eləyib bilmirik, amma bu torpaq yanı bizim əlimizdən ağlınıb. Hal-hazırda goya qanunlaşdırıblar, amma bizim bura ya qoyunumuzu qoymurlar, ya malı qoymurlar. Bərdəbə də demək olar ki, heç imkan yaratmırlar, bizim malqara saxlamağım. Bu qədər. Allah işimizə kömək eləyə, onlardan arz edirik. Qurban Qudrat oğlu bizim kəndimizə göstərilən statistikiya görə 9000-10000-ə yaxın insan yaşayır. Bu demək, yarısı həmin bu gördüyünüz bu dağdan malqara öçün istifadə edir. Bugünkü gündə də həmin bu Vəzgi dağı deyən məndən qabaqda çıxış edən yoldaşlar vaxt etdikən Qəbələn burda otlaq yeri olub. Buranın da burada olan torpaq qədərinin Qəbələdə bğran torpaq yeri olub. Sovetlar Birliyindən sonra hər torpaq qayıdıb öz yerinə. Bura cəmaatın mal gora yeridir, təsərrüfat yeridir. Bir də onu qeyd etmək istəyirəm ki, yəni məndən qabaqda da yoldaş dedi sözündə 1918-ci ildə burada yuxarıda dağda tüklər bizim səsimizə səs verib gəlib ermənlər qarşı vurmuşdu. Məzarı var. Bu verilmiş torpaqların içərisində ermənlərin yarad kimi saxlayır. Hə döüşüblər, ora biz ziyarət kimi saxlayırıq. Ora insanlar çıxıb ziyarət edirlər. Bugünkü gündə də orada sənəgərlər var. Həmin o sənəgərləri traktorla sürüb məhv eləmək olmaz. Gələcək nəsil deyirlər. Biz də gələcək nəslin bir nümayəndəsiyik. Bugünkü gündə torpaqlar satılır. Satla-satla belə satla qarşıda gələcək nəslə var. Bugünkü gündə, bu günkü vəziyyətdə bu torpaqlar hamısı satılırsa, gələcək nəsil üçün hansı torpaqlar qalır? Burda yuxarıda narıqlar var, insanların əmlak paylarıdır. Yəni alınıb, kişin Allah şinə qaland edəsi, aşağıda var. O çəkilişdə şeydir, aznar deyirlər, narıq var, ora saqlıb, Beləncilə Bğırda narçılıq təsərrüfatı ilə məşğul olan nömrə 1 Bğırın qıraq bağı, Göyçay rayon deyəndə nar Bğırda yetişir. Bütün xahişdir. Hə, Beləncinə də yəni maldarcılıq üçün də bu dağdan istifadə olunur. Ə, bizim mühtərəm prezidentimizdən xahiş eləyirik ki, bizim bu xahişimizi nəzərə alıb Xalqımızın otlaq yeri təmin olunsun. Haşiyələr artıq dərəcədə xalqın adını. Dövlətə çox sağ olun. Evet, hə. Ceyran bura Buzur sakini Bədalov Elman İmam oğlu. 2-ci qrupa veteranam. Prezidentə <laughs> müraciət edirəm. Bizim kənd otlaq sahəsini hər hansısa işbaz gəlib alıb bizi burdan <laughs> malqara getməyə qoymurlar. Ha bu bizim 300 illərlə mal götürmüşük burada. Malımızı sağlamışıq. Bizim iş yerimiz, pul yerimiz, gəlir yerimiz buradadır. Heyvandarlıqla məşğuldur. Kənd cəmaati bu işlə məşğuldur. Bu xəstəliklə əlaqədar olaraq bu cəmaət GP cədə işləyənmir. Kəndin zavodu yox. Zavodumuz zəbudur. Zavadı. İş yerimiz zəbudur. Gəlir yerimiz zəbudur. Xahiş edən prezidentdən bizə də kömək eləsin. Bu işbazları burdan çıxarsın. Bu işdən ləğv olunsun. Haqlı işbaz pul xatirinə <laughs> harıza pul verib, rüşvət verib nə bu yerimizi alıblar. Ağlı məhkəmədə bunu təsdiq eləyib, haqqı qanunundan bilmirəm. Gəlib baxdın, şəhid qəbrimizi gəlib alıblar. Şəhid qəbrinin yerində Türkü şəhidi. Türkü şəhidi şəhid. 1918-ci ilincə bizdən təy vurub şəhid olub dağda. Ziyarətçi. Ziyarətçi görmüşük. Bizim bura çıxma imkanımız yoxdur. Bunlar gəlib bizim türk qəbrində yerin şəhid qəbrini, nə qədər özbaşınalıqdır bu. Nə qədər bu rüşvət xorluğudur bu və başnalıq gəlib bura alıblar. Demək bu 4000 əhali aç qalmalıdır. Bura 4000 əhali mal sürür. Bunu aləşə. Şey, baxan yoxdur buna. Prezidentə məktub yazırıq, kulellər orada bizim məktubunu götürdürürlər, prezidentə təqdim etmirlər. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyət qurumlara müraciət edir. Onlar bu məsələnin həll olunmasını xahiş edir. Biz xarş edirsizdən. Bizə köməkliyin. Bizim yermiz, mal oçluğumuz öz yerində qalsın. Bəzi işbazlar gəlib alıb dövlətin büdcəsindən pul alaraq, su, su da alaraq dövlətə ziyan vururlar. Sonra qoyub çıxıb gedirlər.